Bu videoda dondurucu hissəsi yuxarıda yerləşən Samsung soyuducusundan danışacağıq. Model həm dizaynı ilə, həm də istifadə rahatlığı ilə seçilir. Mağazalarımızda 4 rəng çeşidi mövcuddur. Gümüşü, bej, ağ və gördüyünüz lüks qəhvəyi rəngi. Soyuducu Total No Frost modellər sinifinə daxildir. Bu da o deməkdir ki, arxa divarında buz qatı yaranmayacaq və istifadəsi rahat olacaq. Burada olan hava axını sistemi də digərlərindən fərqlənir. Bu fərqin adı Twin Cooling Plus'dır. Twin Cooling Plus sistemi isə hər iki kameranı ayrı-ayrılıqda soyudur və hava axınının bir-birinə qarışmasının qarşısını alır. Bunun sayəsində hər bir kamerada yerləşən qidalara dəqiq temperatur ötürülür və qidaların istifadə müddəti artır. Həmçinin qoxuların da bir-birinə qarışmasına imkan vermir. Bu texnologiya sayəsində soyuducunu bir neçə formada işlədə bilərik. Bunlardan ən maraqlısı isə freezer konverterdir. Rejim bizə dondurucuda qida olmadığı zaman həmin hissəni soyuducu kimi işlətməyə imkan verir. Proqramı seçirik və bir geniş soyuducu kamerası əldə etmiş oluruq. Bu funksiya əsasən qonaq qəbul etdikdə bizim köməyimizə çatır. Əgər özümüz başqa bir yerə istirahətə gediriksə, bu zaman vacation, yəni tətil rejimini seçərək enerjiyə də qənaət etmiş olacaq. Pis qoxuların və bakteriyaların yaranmaması üçün soyuducuda antibakterial filtr yerləşdirilib. 440 litr böyük həcmə malik olmasından əlavə, həm də rəflərin quruluşu sizə daha çox sayda qida yerləşdirməyə imkan verəcək. Ət və ət məhsullarının, meyvə tərəvəzlərin təzə qalması üçün ayrıca rəflər var. Bu rəflər qidaların təravətini və nəm dərəcəsini ilk günkü kimi qoruyub saxlayır. Ümumiyyətlə, Samsung RT43 seriyası geniş ailələr üçün çox əlverişli bir seçimdir.